Heydər müəllim, şəhər icra hakimiyyəti, ümumiyyətlə icra hakimiyyətlərinin fəaliyyətində idarə etmə modelində dəyişiklik nəzərdə tutulur. Bu barədə fikrinizi bilmək istərdim. Bu günləri konkret nəyisə deyə bilmərəm. Bilirik ki, ölkədə islahatlar gedir. İslahatlar bu proses göz qabağındadır. Amma hələlik idarə etmədə nə dəyişiləcək, nə qalacaq, demək çətinlik çəkirəm. Mətən bu şəhər icra hakimiyyətlərinin fəaliyyətində, bəs Bakı şəhər icra hakimiyyətinin başçısı kimi, bu gün kommunal məsələlər var ki, su, qaz, işıq, yol infrastrukturunun fəaliyyəti demək olar ki, artıq şəhər icra hakimiyyətinin tabeliyində deyil və icra hakimiyyətlərində də. Bu fəaliyyətində hansı proses qalıb ki, bu gün onun da yenilənməsinə ehtiyac var? İşte, su, qaz, məlum olduğu kimi bu Azersu, Azergaz samidar cəmiyyətlərin bu vəzifələridir. Bəli, bəli. O ki, qalıb rayon və şəhər icra hakimiyyətlərinə, rayon icra hakimiyyətinin başçısı möhtərəm prezidentin salahiyyətli nümayəndəsi kimi çıxış edir konstitusiyaya görə və o salahiyyətindədir ki, bütün bu prosesləri nəzarətdə saxlasın. Yəni nəzarətdə saxlaya bilirmi? Mən bu günləri heç bir problem görmürəm. Dövlət strukturların arasında birgə məlumatlandırma yaranıb, əməkdaşlıq, səmərəli əməkdaşlıq mövcuddur. Mən bir problem görmürəm. Problemsiz cəmiyyət də yoxdur. Əsas məsələ odur ki, ildən ilə bu strukturların fəaliyyəti keyfiyyətcə yeni səviyyəyə çıxır. Məlumatlar yayılır ki, icra hakimiyyətləri ləğv olunacaq. Bu proses, bu institutun yenilənməsi... Mən deyə bilmərəm, mən bunu birinci dəfə sizdən eşidirəm.